33 yaşlı İlkin Qaraşov 4 ilə yaxınlıq yatax xəstəsidir. 2017-ci ildə həyətyanı torpaq sahəsində təndir üçün yer qazan zaman onun üzərinə torpaq atmışması nəticəsində İlkinin onurğa sümüyünün 3 fəqərası qırılıb. Bununla da İlkinin ağır günləri başlayıb. Həmin gündən bu günə kimi o yerimə qabiliyyətini itirib və aşağı ətrafları iflic olub. Bundan sonra əslən Yardımlı rayonunun Şəh Hüseynli kəndindən olan İlkin Qaraşov müalicəsi ilə əlaqədar ailəsi ilə birlikdə Bakıya gəlmək məcburiyyətində qalıb. Qara Dağ rayonunun Ləkbətən qəsəbəsinə məskunlaşan ailədə hazırda heç kim işləmir. Ümidləri yalnız olaraq ediləcək yardımlardır. Vaxtı vaxtında fizioterapiya eləttirməli, ayaqlarım, e sonra böyrəy e böyrəyində problem var, e ciddi problem var. O da yataq xəstəliyinə görədir. Ayaqlar, ayaqlarım bu qalın ət tərəfdən e 10 gündən bir, 15 gündən bir tromlaşma gedir, ayaqlarım şişir. Onu da göbəlti, nəvə də bahalı ignat. 1-ci qrup 50 olan İlkin Qaraşov buna görə pensiya alsa da, aldığı məvacib yaşadığı evin kirayə haqqına güclə çatır. Müsahibimiz deyir ki, sosial yardım almaq üçün dəfələrlə Dövlət Sosial Müdafiə Fonduna müraciət edib lakin qurum onun adına yardımlu rayonun ərazisində torpaq sahəsinin olması və həyat yoldaşının adına aktiv vən hesabının olması əsas gətirərək müraciətlərini əsasız sayıb. Neçə dəfə sənədi toplamışam, yığmışam. E, vəziyyət düzəlmir, belə imtina gəlir. Yəni e, mən həm də mən onun sistem ki, daha qutanıram insana qədər yardım istəyir, nə qədər kömək istəyir. Heç kim istəmir, ailə də yoldaşımdır, mağızımam. Bir oğlum var, böyük oğlum Nurlan, 10 yaşı var. 4-cü sinifdə oxuyur. Bir qızım, 8 yaş var, Nuraydır. O da 2-ci sinifə getməli idi imkansızdan bu ibibirə gedib. Hazırda müalicəsi üçün aylıq 1000 manatdan artıq vəsaitin lazım olduğunu deyən İlkin bildirir ki, 2 il öncə müalicə üçün İran İslam Respublikasına yollanıb. Orda bir kurs müalicə alıb. Ailəvi hamımız Mərhəman xanımla prezidentimizə dua edirik. Allah hamımız Oğlarda mançılmaz, sim hedər arif onla çıxmaq istəmir. Yəni gücü çatan qədər mən xarizədə yaşayan mad qardaşlarımla, mad bacılarımla çünki eləyiblər. Məlumat üçün bildirək ki, İlkin Qaraşov'a yardım etmək istəyənlər bu bank hesabına ödəniş edə və ya bu nömrə ilə əlaqə saxlaya bilərlər. Həmid Ağaməcidov, Əli Ələkbər, İqrar Əvazov, Apa TV.